dostlar, her vaxtınız xeyir olsun. Mən Eyvaz müəllim. Bugün sizlərə feilin bir neçə qrammatik məna növündə düşünülən feillər haqqında danışacağım. Feilin bir neçə qrammatik məna növündə elə sözlər var ki, biz onları bir neçə qrammatik məna növündə düşünürük. Və bu zaman biz nələrə fikir verməliyik? Birinci növbədə gəlin tanıyaq bilər ki, feilin hansı qrammatik məna növləri var. Baxaq, məlum. Məcbul, qayıdış, şəxsiz, icbar, qarşılıq birgədir. Deməli, feilin hansı qrammatik məna növləri oldu? Məlum, məcbul, qayıdış, şəxsiz, icbar və qarşılıq birgədir. Məlum növ, feilin yeganə qrammatik məna növü hesab olunur ki, quruluş isə həm sadə olur, həm düzəltmə, həm də mürəkkəb olur. Digərləri isə sadə ola bilmir. Yalnız düzəltmə və mürəkkəb olacaq. Məlum növdə sadə feil, məsələn, deyirəm qonaq gəldi. Biz burada görülən işin də gələn subyekt kimdir? Subyekt üzərində iş görülən. Kim gəldi? Qonaq. Düzəltmə. Məsələn, deyirəm ki, hava qaraldı. Baxın, hava qaraldı. Düşünəsiniz ki, subyekt burada nədir? Havadır. Üzərində iş icra olunan. Amma qaraldı. Ay məndim, niyə olmasın axı? Qaralmaq, axı, havanı kimsə qaraltmır, öz üzərində qaralır. Bu cür məqamda nəyə fikir veririk? Qara. Sözün kökü nədir? Sifətdir. Və sifətdən deməli, al əl nədən düzəlir? Sifətlərdən feil düzəlir. Al əl, bu da ki, qrammatik. Deməli, havanın qaralması nəyə məxsusuymuş? Məlum növdə. Mürəkkəb, deyirəm ki, o bir-birinə deyirik, adam olmadı. Adam olmağına məlum. İndi məcbul, qayıdış, şəxsiz ı, bəzən də ın şəkilsinin köməyi ilə düzəlir. Bunlar haqqında o qədər danışmayacaq. I, ın şəkilsinin. Nəzər yetirək nəyə? Məcbul, qayıdış, şəxsiz. Məcbul növdə iş görən qrammatik cəhətdən məlum olmur. Sadəcə burada nə icra olunur? Nə göstərilir? İş icra olunur. Yəni, işin, deyirəm ki, baxın, iki dənə eyni vəziyyətdə olan feil yazaq. Çəkildi sözünü yazaq. Çəkildi. Bir duman. Bir də deyirəm ki, petrin külü çəkildi. Kənddə yaşayanlar bilir. Petrin külü çəkildi. Fikir verirsiniz, iki dənə eyni feildir. Çəkildi feil. Baxın, burada çəkildi, duman çəkildi. İş kimin üzərində icra olunur? Subyekt nədir? Dumandır. Burada isə petrin külü çəkildi. Petrin külünü kim çəkdi? Biz bildikmi petrin külünü kim çəkildi? Xeyr. Deməli, ona görə də petrin külü çəkildi kim tərəfindən, yəni şəxsi bilmədiyimizə görə, burada artıq petrin külü obyektdir. Yəni, bu o demək deyil ki, obyektlə subyekt müftadə olub-olmaması ilə əlaqəli bir şey deyil. Yəni, baxın, elə sırf burada subyektlər, baxın, duman çəkildi. Subyekt üzərində iş görüləndir. Obyekt isə görülən işdir. Üzərində iş görülən şəxs. Yəni, baxın, gördünüz, çəkildi nə? Duman. Amma burada petin külü kimsə tərəfindən çəkildi. Şəxsiz növdə isə bunlara müftadə əlavə görsün, bunun müttadəsi var, bunun. Amma şəxsiz növdə isə, ümumiyyətlə, müttadə haqqında düşünə bilmirik. Yəni, bunun haqqında düşünməyiniz artıq, məsələn, deyirəm ki, məsələyə baxıldı. Kim tərəfindən baxıldı? Bilmirik. Qarşısına biz müttadə əlavə edə bilirikmi? Xeyr. Heç söz. Bura nə əlavə edə bilər? Amma bəzən testlərdə belə bir vəziyyət var. Testlərdə qarşımıza çıxa bilər ki, deyir ki, hansı
belə deyək də, şəxsiz feil işlənmiş cümlədə, şəxsiz feil işlənmiş cümlədə mübtədə iştirak eləmir. Bu səhv fikirdir. Şəxsiz feil işlənmiş. Ola bilər ki, deyirəm ki, məsələyə baxılanda yəni şəxsiz feil, şəxsiz növlə ifadə olunması başqadır. Bir də şəxsiz feil işlənmiş cümlədə mübtədənin işlənməsi. Bax deyirəm ki, məsələyə baxılanda mən gəldim. Nə etdim? Gəldim. Kim? Mən? Nə zaman? Məsələyə baxılanda. Gördünüz? Burada artıq mübtədə var. Məsələyə baxılma. Deməli, şəxsiz növ harda işlənməsi onun, o demək deyil ki, şəxsiz növ işlənən cümlədə mübtədə olmur. Rahatlıqla ola bilir. İndi elə bizim əsas danışacağımız, bunlar haqqında o qədər danışmayacaq. Bəzi feillər var ki, o feillər feilin bir neçə qrammatik məna növündə düşünmək olar. Aha, gəlin baxın. Deyirəm ki, məsələn, bir neçə feillər deyək. Məsələn, dolanmaq. Dolanmaq feili. Həm məlum növdə olur, həm məcbur növdə olur, həm də qayıdış növdə olur. Nə cür olur dolanmaq feili bu feillərdə, yəni bu qrammatik məna növlərdə? Dolanmaq. Deyirəm ki, bu illəri, məsələn, bir təhər dolanmışıq. İl yaxşı gəlir və yaxud il pis gəldiyinə görə biz tutam ki, bir təhər dolanmışıq, yaşamışıq. Bu zaman söz nə cür olacaq? Elə dolanmaq. Sadədmi? Məcbur növdə işlənəndə deyirəm ki, ip ağaca dolandı. Kim tərəfindən dolanıbdır? Bildikmi ip? Artıq burada nə olacaq? Obyekt məlumdur. İp ağaca dolandı. İp ağaca dolandı. Bildikmi kim tərəfindən dolandı? Bəs qayıdış növdə deyirəm ki, ilan ağaca dolandı. Gördünüz mü? İlan ağaca dolandı. İlanın ağaca dolanması. İş kimin üzərində icra olunur? İlanın üzərində. Və yaxud başqa bir feilə baxaq. Qatlanmaq feili. Qatlanmaq feili. Bir neçə qrammatik məna növündə düşünmək olar. Deyirəm ki, məlum növdə. Məsələn, qatlanmaqla bağlı nə deyə bilərik? Mən bu əzablara qatlanmışam. Dözmüşəm. Qatlanmaq məlum. Məcbur növdə. Bıçaq qatlandı. Qatlıysam, nə olur? Qatlanır. Kim tərəfindən? Bıçaq qatlandı. Nə olacaq? Məcbur. Bir də getdiyim yerdə dizim qatlandı. Bu zaman nə olacaq? Olacaqdır deməli, qayıdış növdə. Yəni, bu kimi yetərincə feillər var ki, biz onları feilin müxtəlif qrammatik məna növlərində düşünmək olar. Yəni, bu cür məqamlara fikir vermək üçün biz onu işlətməliyik ki, görə həqiqətən olur, olur. Və yaxud dirənmək feili. Dirənmək feili. Dirənmək feilinin gəlin rahatına baxaq. Deyirəm ki, dirənmişəm, boğaza yığılmışam, bir-birinə deyirik, məcazi mənada, mən filan kəsin əlindən bezmişəm artıq, dirənmişəm. Burada sadə olacaq nə? Məlum növ. Məcbur növdə nə cür deyəcəyik? Deyirəm ki, dirənmək feilində, bax, məcbur növdə, nəyəsə, belə deyək, piləkən, evə məsələn deyək ki, ağaca dirədilər, kim tərəfindən? Bilmədik ki. Və yaxud ağacın budaqları çoxlu meyvə gətirdi. Onun altına dinapar dirək vururlar. Nə nədir? Dirəndi ora. Dirənəndən sonra nə oldu? Artıq dirək dayanıbdır. Qoymur. Və qayıdış növdə dirənmək feili. Deyirəm ki, əlimi çənəmə belə qoydum. Nə nədir? Dirədim. Bu da dirəndi. Əlim buradadır. Kimin üzərində icra olundu? Bu zaman artıq mənim üzərində icra olunduğuna görə bunu biz götürəcəyinə dirənməyi, həm qayıdış,
hem mevsul hem de məlum növdə olan feillər. Və burada bir dənə feil var. Ən çox yoldaşlar onunla bağlı problem yaşayır. Hansı feildir yoldaşlar? Deməli, sulanmaq feili. Sulanmaq feili iki feilin iki qrammatik məna növündə düşünmək olur. Bir məlum növdə olur. Bir də məfsul növdə olur. Ay məlli, nətər yani, bəs bu qaydış növdə olurmu? Gözüm sulandı, nə bilim, meyvə sulandı, kabab sulandı. Bunlar qaydış növdə deyilmi? Xeyr. Bu sulanmaq feili məlum və məfsul növdə olur. Niyə? Baxın, gözüm sulanır. Su. Su, gözdə su olur. Sudan sonra göz öz-özün suya bilər mi? Gəl bir dənə baxaq. Xeyr. Deməli, nə olacaq? Burada lan mütəbbi olacaq. Məzun övdə. Deyirəm ki, ağaçlar sulandı. Aha, yaz gəlibdir, biz ağaçlar neyiniyir? Sulandı. Ağaçlar sulandı. Kim tərəfindən sulandı bu ağaçlar? Bildik, bilmədik. Görürsünüz, obyekt məlumdur. Və siz bunun qarşısında tərəfindən sözünə əlavə edə bilərsiniz. Ona görə, sulanmaq sözü deməli neçə qrammatik mənada düşünüləcək? Yalnız iki, məlum, bir də məcbur. Qaydış növdə yoxdur. Bəzən məcazi mənada deyilər, filan kəs sulanıqdır. Kökəlmək mənasında filanda bu cür bir söz istifadə olunur. Amma normalda yenə də sulanmaq deyil, məlum məcbur. Qaydış növdə olmayacaq, kabab sulandı, kabab öz-özünü sulaya bilər, göz özünü sulaya bilər. Meyvə öz-özünü sulaya bilərmi? Xeyr. Demək, onlar nə olacaq? Məlum növdə. Sonra. Daşlaşmaq feili. Daşlaşmaq feili. Daşlaşmaq feili. Feilin iki qrammatik məna növündə düşünə bilərsiniz. Bax, deyirəm ki, torpaq daşlaşdı. Torpaq daşlaşdı. Sözün kökü nədir? Daş. Torpaq öz-özünü daşlaya bilər. Xey. Deməli, nə olacaq? Bütövlükdə olacaq laş şəkildə. Bu da qramat. Bir də deyirəm ki, uşaqlar daşlaşdı. Uşaqlar daşlaşdı. Mən əlimə daşı buradan götürdüm. Buradan atdım sənə. Neynədim sənə? Daşladım. Sən də oradan götürdün. Neynədim? Məni daşladın. Nəticədə nə oldu? Deməli, məlum bir də qarşılıq bir gəl növdə işlənə bilər. Bu qədər yoldaşlar, növbəti dərslərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.